Assalamu alaikum. Bu videoda size bir programı tanıtmak istedim. Bu program vasıtasıyla az evvel gördüğünüz kimi editleri 30 saniye kimi kısa bir vaxt ərzində yaratmak mümkündür. Üstelik programda bunun kimi daha bir sürü çoxlu effekt var ve sizi de bu programla tanış etmek istedim. Programın adı XYFX Pro'du. Daxil olduqda qabağınızı ilk növbədə nümunələr çıxır. İstəsəniz bu şablonlar əsasında videonuzu düzəldə bilərsiniz ya da ki bu ortadakı plus işarəsinə basaraq istədiyiniz şəkili videonu proqramın içinə atıb orada istədiyiniz kimi editləri eləyə bilərsiniz. Hələlik isə bayaq başdakı videonu necə yaratdığımı göstərim. Daha sonra isə proqram haqqında ətraflı məlumat verərəm. İlk növbədə Music Beat sözünün üstünə basırıq, daha sonra isə buradakı həmin şəkilləri videonun içinə əlavə edirik. Şəkillərə əlavə edəndən sonra isə buradakı Next sözünə basdıqda artıq bizə musiqi şablonları verəcək və onun da içindən istədiyimiz seçərək videonu yaddaşda saxlamaq lazımdır. Mən buradakı Lordly mansını seçmişdim, ona görə elə editin adını Lord qoymuşdum və indi həmin musiqini tətbiq edərək videonu hazırlayaq. Buradakı quş işarəsinə basdıqdan sonra isə artıq video özü hazırlanır və aşağı hissəsində kiçik bir logo yaranmaqla videonuz hazır olur. Bu loqonu da silmək üçün siz proqramın pro versiyasını satın almalısınız. İndi isə keçək başqa şablonlara. Ən yuxarıda dinamik sticker deyilən bir bölüm var. Bura daxil olduqda isə yenə içəri bir şəkil yerləşdirək və buradakı müxtəlif stickerlərdən bu şəklə əlavə eləmək mümkündür. İkinci hissədə isə Magic Sky adında bir bölüm var. Bu hissə əsasən göy üzünü dəyişdirmək üçün şablondur. Ona görə də bir göy üzü şəkili olan şəkili yüklədim və buradakı şablonlara basdıqda göy üzünü bu şəkildə dəyişdirir. Daha sonra burada Layout Effects deyilən bir bölüm var. Burada isə müxtəlif effektləri videonuzun yaxud şəklinizin üstünə atıra bilərsiniz. Xüsusilə də kimi köhnə film effektlərini və neon effektləri və bir sürü burada olan effektlərdən seçərək öz videonuza əlavə etmək mümkündür. Bundan aşağıda kamera effects bölümü var. Bu isə kameranın hərəkətini seçmək üçündür. Məsələn, burada kameranın sağa, sola, aşağı, yuxarı, zoom in, zoom out kimi müxtəlif effektlərini öz videonuza əlavə edə bilərsiniz. Bir bölüm də var burada, text bölümü. Burada isə hazır text şablonlarından istifadə edərək videonun üstünə yazı yazmaq mümkündür. Məsəl üçün, bu yazını dəyişdirək. Bu yazını belə dəyişdirdikdən sonra burada fontu seçərək, bu hissədə isə yazının şablonunu seçərək müxtəlif animasiyalarda olan şablonlardan istifadə etmək mümkündür. Daha sonra burada su effekti deyilən bir hissə var. Burada da təbii ki, bunu əlavə etmək üçün su olan bir şəkliyə ehtiyacımız var. Məsəl üçün, mən belə bir şəkli əlavə elədim və birinci effekti seçirəm. İç baxışdan görünməyə bilər, lakin yaxınlaşdırdıqda
dənizin içində suyun az da olsa tərpəndiyini görə bilərsiniz. Təbii ki, bir tək bu deyil, başqa müxtəlif su effektləri mövcuddur. Amma burada şəkil seçmək çox önəmlidir. Düzgün şəkil seçmək çox vacibdir. Və ən son effektə gəldik. Burada isə təbii ki, şəkilə və yaxud videoya rəng effektləri əlavə etməkdir. Hazır şablonlardan videonuzu, şəkilinizi müxtəlif formalarda rəngləndirə bilərsiniz. Əgər deyirsinizsə ki, hər hansı bir şablona bağlı qalmaq istəmirəm və bunların hamısından istifadə edib videomu editləmək istəyirəm, buradakı plus işarəsinin üstünə basaraq şəklinizi və yaxud videonuzu proqrama əlavə edirsiniz və buradakı hər cür effektləri bir videonun içinə daxil edə bilərsiniz. Və belə, bu videomuz da bura qədər idi. Digər videolarda görüşmək ümidi ilə sağ olun, Allah amanında.